Ermənistan 30 ilə yaxın işğal zamanı Azərbaycan torpaqlarından beynəlxalq terrorçuların hazırlanması üçün istifadə edib. Prezident İlham Əliyev İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin baş prokurorlarının 4-cü iclasının iştirakçılarını ünvanladığı məktubda belə qeyd edib. İşğal zamanı və sonrakı mərhələdə Azərbaycanın ədalətli mövqeyini dəstəkləməkdə göstərdikləri prinsipial mövqeyə görə təşkilatın üzv ölkələrinə minnətdarlığını ifadə edən dövlət başçısı qeyd edib ki, müstəqilliyini bərpa etdikdən sonra Azərbaycanın üzv olduğu ilk təşkilatlardan biri də İqtisadi Əməkdaşlıq Təşkilatıdır. Prezident vurğulayıb ki, qlobal və regional təhdidlərin, islamofobiya meyillərinin artdığı bir zamanda İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin prokurorlarının qarşısında yeni vəzifələr durur. Azərbaycanın təşkilata sədrliyi dönəmində üzv dövlətlərin baş prokurorlarının bugünkü iclası regionumuzda insan hüquq və azadlıqlarının etibarlı müdafiəsinə, cinayətkarlığın bütün formalarına qarşı mübarizədə səylərin birləşdirilməsinə və qarşılıqlı əməkdaşlığın daha səmərəli həyata keçirilməsinə mühüm töhfə verəcək.